İş otaqları bizim imicimizə təsir edir. Əslində bir çox insan tərəfindən eşitmişik ki, iş otaqlarının keyfiyyətsiz olması, təmirsiz olması və yaxud da ki, müəyyən bir işıqlandırmanın zəif olması onların enerjisinə təsir edir. Bəli, bu çox doğrudur. İş otaqları nə qədər çox keyfiyyətli olarsa, nə qədər çox işıqlı olarsa, bu bizim peşəkar duruşumuza, etibarlılığımıza böyük bir təsir yaradır. Otağımızın təmiz olunması və düzgün təşkil olunması peşəkar ciddiyyət və imic yaradır. Otağımızın düzgün işıqlandırılması isə bizim enerjimizi artırır. Otağımızda müxtəlif şəxsi toxunuşlar, bitkilər və yaxud da ki, müəyyən əşyaların olması isə bizim enerjimizi artırmaqla yanaşı auramıza da müsbət təsirini göstərir və bizi çox yüklənməməyə kömək edir. Müasir avadanlıqlar isə bizi daha da effektiv işləməyimizə zəmin yaradır. Ona görə də otaqlarımızın düzgün şəkildə olması bizim imicimizə böyük bir təsiri var.